Aha, getdik ki, bax belə bazara. Necə bazara gəlir? Daha şey tükənmə bax. Bo, yazıq olub tükən. Nə jalizə, nə arasıdır? 30 min tükənəm, remont elə təzik etdi hamısı. Bütün karofkalar da atladı, telefon karofkalar. Nə, hə, yüksün. Biz hər yerə gedə bilərik. Qaqların maşını, qura maşını, maşını. Taşıdı o taşıdı. Neçə milyon ziyan vurdu bu qoca? Milyondan çox daha. Gelmedi, gözledi. Ay, suya bak, ay, suya bak. Ay, böyle su mu var, ay? Böyle su mu var, ay? Cips kartonlara var.